Prezident İlham Əliyev Ordubad su elektrik stansiyasının tikintisinin davam etdirilməsi ilə bağlı bəzi məsələlər haqqında sərəncam imzalayıb. Yeniyavaz.com xəbər verir ki, sərəncama əsasən, gücü 36 MW olan Ordubad su elektrik stansiyasının tikintisinin davam etdirilməsi məqsədi ilə Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabinetinə Azərbaycan Respublikasının 2021-ci il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan əlavə olaraq 5,0 milyon manat ayrılıb. Maliyyə Nazirliyi bu sərəncamın birinci hissəsində göstərilən məbləğdə maliyyələşməni təmin Nazirlər Kabineti sərəncamdan irəli gələn məsələləri həll etməlidir.